Sosial şəbəkələrdə Bakıda BMW markalı avtomobili dərəyə yuvarlayan şəxs barəsində araşdırma aparılıb və artıq həmin şəxs saxlanılıb. Müəyyən olunub ki, o Kürd Elnur ləqəbli keçmiş məhkumdur. Hadisə paytaxtın Suraxanı rayonu ərazisində baş verib. Sabunçu rayonu Bakıxanov qəsəbə sakini Zamin Babayev Suraxanı rayon polis idarəsinə ərizə ilə müraciət edərək ona məxsus BMW markalı avtomobilin tanışı dəfələrlə məhkum olunmuş Elnur Abbasov tərəfindən qaçırılması və həmin şəxs tərəfindən dərəyə atılması barədə məlumat verib. Zamin Babayev qeyd edib ki, Elnur həmin avtomobili almaq məqsədi ilə yoxlatmaq üçün ondan alsa da sonra qaytarmayıb. Zamin Babayev qeyd edib ki, Elnur Abbasovla dəfələrlə telefonla danışsa da qarşı tərəf pul axtardığını bəhanə edərək məsələdən yayınıb. Mayın 11-də Elnur Abbasov Zamin Babayevə məxsus avtomobili dərədən yuvarlayıb. Suraxan rayon polis idarəsində daxil olan məlumat əsasında araşdırmalar aparılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 186-cı başqasının əmlakını məhv etmə maddəsi ilə cinayət işi başlanılıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Elnur Abbasov tutularaq istintaqa cəlb edilib. Elnur Abbasovun kriminal aləmlə əlaqəli şəxs olduğu bildirilir və Kürd Elnur ləqəbi ilə tanınır.